Azizim Vladimir Vladimirovich Putin. Bu korona infeksiyasıyla bağlı da sizə canlı yayım açtım. Rejissor dedi ki, bəs maska tax. Mən də dedim, asay, bu televizordan virus keçir. Sonra bu telefonumun şunurun zaletlə yapışdırmışıq. Biraz belə... Üzüm ayağızın altında. Dava belə paşik. Səs niyə kəsildi? Atam eşidirsən məni? Deyəsən eşitmir Vladimir Vladimirovic. Üzür istəyirəm Vladimir Vladimirovic. Telefon var imiş cibimdə.